من همیشه فخر etmişim. Bugün de fخر ederim ki من آذربایجانلیم. Yaşayıram gelir nefesim Vatan uğrunda döyülür nefsim Sona kadar ölkeme bağlıyam Çünkü ben Azerbaycanlıyam Yüreğimde coşur doğma nağmeler Vatan sevgisinde beni kanlıyam Kalbimde ebedi Yurdumun azat gençleri Üç renkli bayrakla ordumda ilerli İnanarak biz tek Allah'a birlikte gelirik İlhamda sabaha Yüreğimde coşur doğma nağmeler Vatan sevgisinde delikanlıyam Kalbimde ebedi kelimeler Salam, hər vaxtınız seyirli olsun. İstəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bizi dünyanın hər yerindən maraqla izləyən əziz soydaşlarımız. Mən Azərbaycanlıya Milli Bilik Yarışmasının 2-ci Respublika Çempionatının növbəti oyunu efirdədir. Yarışmamızı bugün Zərdab gəncləri davam etdirir. Azərbaycanımızı tanıdıqlarına və tanıtmaq istədiklərinə əmin olan 10 gənc intellektual bilik döyüşünə hazırdır və oyuna start verəcəyimiz anı gözləyirlər. Əslində, biz də bugünkü oyunun maraqlı keçəcəyinə ümid edərək onlarla yarışmağa hazırıq. Yəqin ki, siz də bizi izləməyə hazırsınız, əziz televiziya tamaşaçılarımız. Elə isə gəlin başlayaq və ilk olaraq həmişəki kimi bugünkü intellektuallarla tanış olaq. Beləliklə, tanışlıq. Mənsur Cəfərov. Əsli Əlizadə. Amin Rüstəmzadə. Aytən Şirinova. Baloğlan Ağayev. Ayşə Əhmədova. Həsən Həsənli. Pərvin Əhmədli. Samir Qədirli və Səbinə Məmmədova. Hörmətli tamaşaçılar, iştirakçılarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk.
Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildirmək istəyirik. Təşəkkürlərimiz bitdi. İndi isə hörmətli intellektuallarımız, mən sizə yarışmamızın qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim yarışmamız 3 turdan ibarətdir: seçim, oyun və final turlarından. Və oyun əsnasında hər turun qaydaları haqqında mən sizə məlumat verəcəm. Təbii ki, amma ilk olaraq seçim turumuzun qaydaları ilə tanış eləmək istəyirəm sizi. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səslənir. Və bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o cavab vermək hüququ qazanır. Düzgün cavab verilsə, iştirakçı bura dəvət olunacaq. Şərtlər aydındırsa, aydındır şərtlər. Elə isə diqqətli olun, seçim sualı. Bugünkü yarışmamızın seçim sualları Zərdab rayonu ilə bağlı olan suallardır. Sual belədir. Bir çox mənbələrdə Zərdab sözünü fars dilindəki zərd və ab sözlərinin birləşməsindən yarandığı göstərilir. Bəs bu sözün mənası nədir? Vaxt getdi. Mənsur Cəfərov. Mənsur, buyurun cavabınız. Mənim fikrimcə cavab sarı sudur. Sarı su deyirsiniz. Bəli. Bəli, sarı sud. Əziz tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Mənsur Cəfərovdur. Mənsur, buyurun. Mənsur, xoş gördük. Uğurlar arzulayırıq sizə bugünkü yarışmamızda və ilk öncə özünüzü təqdim edin. Mən Cəfərov Mənsur Nurlanoğlu, 2000-ci ildə Zərdab rayonu Köpçək kəndində anadan olmuşam. 2006-cı ildə həmin kəndin Mehdi Hüseynzadənin adına Köpçək kənd tam orta məktəbinin birinci sinifinə daxil olmuşam. 2017-ci ildə həmin məktəbi bitirərək Sumqayıt Dövlət Universitetinin İqtisadiyyat fakültəsinə, yəni menecment ixtisasına daxil olmuşam. Hal-hazırda da həmin ixtisasın birinci kursunda təhsil aldım. Menecment, yəni siz gələcəyin menecerisiniz. Menecerlik nədən ibarətdir? Menecerlik ümumilikdə, yəni bazar iqtisadiyyatı nəzərdə tutulur. Yəni belə tərcüməsi ümumilikdə bazar iqtisadiyyatı, yəni ümumilikdə iqtisadiyyatın bir növü olub. Qədim Yunanistanda yaranmışdı menecerlik. Əsasən Yunanistanda yaranmasına baxmayaraq, əsasən qərb ölkələrində daha çox inkişaf eləmişdi. Yəni Amerika qərb ölkələri deyir. Ətraflı cavabınıza görə təşəkkürlər və Mənsur, oyun turundayıq, oyun turumuzun qaydaları. 5 mövzumuz var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və ümumilikdə 9 suala cavab verməli olacaqsınız. 2 dəfə zala müraciət edib kömək götürə bilərsiniz və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. Şərtlər aydındırsa, gəlin keçə mövzu seçiminə. Buyurun. Coğrafiya. Coğrafiya. Mənsur coğrafiyanı seçdi və biz Mənsurla coğrafiya mövzusunda oyunumuza başlayırıq. Troq dərələri, karlar, moren tirələri hansı relyef formasına aiddir? Dərhal da cavab verə bilər. Vaxt getdi. Vaxt getdi. Troq dərələri, karlar, moren tirələri hansı relyef formasına aiddir? Buyurun. Buzlaqların fəaliyyət nəticəsində. Yəni? Buzlaq. Bəli, buzlaq oyun. Tamamilə doğrudur. Növbəti sual. Mucuq şəlaləsi hansı çayın üzərində yerləşir? Vaxt getdi. Vaxt getdi. Vaxt bitdi Mənsur. Buyurun, cavabınız. Köməkdən istifadə eləmək istəyirsiniz. Zalda bilən varsa, Mucuq şəlaləsi hansı çayın üzərində yerləşir? Var? Buyurun.
Mən Qozada Orxan, Azərbaycan Dövlət İqtisad Universiteti 1-ci kurs biznes və menecment fakültəsi. Mənim fikrimcə dəmir aparan çaydır cavab. Orxan deyir ki, bu çay dəmir aparan çaydır. Bəli, qəbul edirəm. Qəbul edirsiniz. Bəli. Orxana təşəkkürlər, çünki bu həqiqətən də dəmir aparan çaydır, düzdür. Bir köməyiniz getdi və üçüncü sual coğrafiyadan. Bu fiziki coğrafi rayon Gürcüstan sərhədindən başlayıb şərqdə Girdiman çaya qədər uzanır. Şimal şərqdə Baş Qafqaz dağlarının su ayrıcısı, cənubda Qanıq Əyriçay vadisi ilə sərhədlənən bu fiziki coğrafi rayon hansıdır? Vaxt getdi. Vaxt bitdi, Mənsur, və bu fiziki coğrafi rayon hansıdır? Versiyanız var? Zaqatalalağıcı. Zaqatalalağıcı deyirsiniz. Qəbul edeyim? Qəbul edeyim. Qəbul edədim. Mənsur, bu fiziki coğrafi rayon niyə kömək götürmədiniz? Elə yaxşıdır ki, götürmədiniz. Çünki bu Zaqatalalağıcıdır, düzdür. Coğrafiya mövzusu bitdi və biz mövzunu dəyişməliyik. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Mənsur tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Səlcuq sultanlarının vələtlərinin tərbiyəçiləri necə adlanırdılar? Vaxt getdi. Səlcuq sultanlarının vələhdlərinin tərbiyyətçiləri necə adlanırdılar? Cavabınız? Kömək əstəri. Hı? Yoxdur cavabınız. Yoxdur cavabınız. Kömək əstəri. Kömədən istifadə eləmək istəyirsiniz. Kim? Kim? Qız. Xanım, buyurun. Axundov Rəvanə, Bakı Dövlət Universiteti, Kitabxanaçılıq və İnformasiya Fakültəsi, 1-ci kurs. Mənim fikrimcə bu, Atabəy. Atabəy, yəni Atabəylər adlanırdılar, deyir Rəvanə xanım. Siz nə deyirsiniz? Qəbul edirəm, fikirləşirdim amma. Fikirləşirdiniz. Fikirləşirdiniz, sən niyə demədiniz? Bu Atabəylər idi, düzdür. Çox sağ olun, Rəvanə xanım. Və tarix və etnografiyadan növbəti sual. Artıq kömək şanslarınız yoxdur, təəssüflər olsun ki... Qazan xanın rabitə sahəsində həyata keçirdiyi islahat nəticəsində hər üç fəsəxdən bir rabitə dayanacaqları yaradıldı. Bu yerlər necə adlanırdı? Vaxt getdi. Buyurun, vaxt bitdi, cavabınız. İki versiyon var. Hansı? Yamlar bir də bərit. Və bizə bir cavab lazımdır, buyurun. Yamlar. Yamlar. Bəli. Hı-hı. Bu yerlər yamlar adlanırdı, düzdür. Və üçüncü sual. 1879-cu ildə Tiflisdə Ziya adlı həftəlik qəzət çap olunmağa başladı. Bu qəzətin redaktoru kim idi? Vaxt getdi. Mənsur, buyurun. Bu bir faktoloji sualdır. Bilirsinizsə, cavab verəcəksiniz. Bilmirsinizsə? Versiyam yox. Versiyanız yoxdur. Yox. Çox təəssüf. Köməyiniz də qalmamışdı ki,
bəlkə sizə kimsə kömək edə bilərdi. Bu, Səid Əfəndi Ünsizadə idi. Cəlal Ünsizadənin qardaşı. Mənsur, çox təəssüf. Üzülməyin, bu bir yarışmadır, bir oyundur. Uğurlar sizə. Çox sağ olun. Hörmətli tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. Zərdab rayonunun ərazisində hansı iqlim tipi hakimdir? Vaxt getdi. Pərvin Əhmədli. Pərvin xanım, buyurun. Subtropik iqlim. Subtropik iqlim. Quru subtropik iqlim. Və ya yarım səhra və quru çöl. Düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Pərvin Əhmədlidir. Pərvin xanım, buyurun. Pərvin xanım, xoş gördük sizi. Uğurlar arzulayırıq. Sağ olun. Və ilk öncə gəlin sizinlə tanış olaq. Özünüz haqqında qısaca olaraq məlumat verin. Mən Əhmədli Pərvin 2000-ci ildə Zərdab rayonunun Nəzralı kəndində anadan olmuşam. 2006-cı ildə Şıxbağa kənd tam orta məktəbinin birinci sinifinə daxil olmuşam. 2017-ci ildə həmin məktəbi bitirib Bakı Dövlət Universiteti Tarix Fakültəsi Tarix Müəllimliyi ixtisasına qəbul olmuşam. Hal-hazırda birinci kurs tələbəsiyəm. Əlavə məşğuliyyət təbii ki, hər kəs kimi bədii kitablar falan, həm də rəsm çəkməyi bacarırım. Rəsm çəkməyi bacarırsınız? Bəli. Siz yəni hansı dərnəyində məşğul olmuşsunuz yoxsa? Yox, məşğul olmamışam. Amma dərəcələrim var, birinci, ikinci, üçüncü. Yaponiya və Türkiyədə şəkillərim, rəsimlərim sərgidə nümayiş olunub. Hansı janrda siz şəkil, yəni bu rəsm əsərləri yaradırsınız? Natürmort, portret? Daha çox natürmort olur. Təbiət daha çox çəkirəm. Yəni müxtəlif mövzular olur. Özünüz öyrənməsiniz, yəni rəsm çəkmək. Aha, bəli. Afərin sizə, Pərvin xanım. Və gəlin keçək mövzu seçmənə. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Pərvin dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Qoruqdakılar sözündə neçə qrammatik şəkilçi var? Vaxt getdi. Vaxt getməsin. Buyurun. Bir qrammatik şəkilçi, lar, cəm şəkilçisi. Tamamilə doğrudur. Növbəti sual. Mən bir solmaz yarpağam ki, çiçəkləri bəzərəm. Cəfər Cabbarlıdan bir sitatdır. Bu misra tabeli mürəkkəb cümlənin hansı növündədir? Vaxt getməsin, təyin budaq cümləsi. Düzdür. Və üçüncü sual. 1369-1417-ci illərdə yaşamış hansı şairimiz bir sıra qaynaqlarda Şirvani nisbəsi ilə xatırlanır? Vaxt getdi. Vaxtı dayandıraq. Necə? Vaxtı dayandıraq. Dayandıra bilərik. Nəsimi. Necə? Nəsimi. Nəsimi. İmadəddin Nəsimidir, bəli. Belə, Pərmin xanım, dil və ədəbiyyat mövzusu bitdi. Asanlıqla, əslində, 3 suala cavab verdiniz və növbəti mövzuya keçməliyik. Tarix və etnografiya. Tarixsiz tarix. İxtisası. Tarix müəllimi ixtisası. Tarix müəllimi ixtisasında oxuyursunuz, ona görə tarixi yaxşı bilməlisiniz məncə. Tarix və etnografiya. Pərvin tarix və etnografiyanı seçdi. Biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Aha. Albaniya hökmdarı Cavanşir xilafətlə münasibətləri diplomatik yolla nizama salmaq üçün 667-ci və 670-ci illərdə iki dəfə Dəməş şəhərinə gedərək ərəb xəlifəsi ilə görüşdü. Bu ərəb xəlifəsi kim idi? Xəlifə Müaviyə, vaxt getməsin. Düzdür. Növbəti sual. 1054-cü ildə Səlcuq hökmdarı Sultan Toğrulun hərbi qüvvələri Təbrizə yaxınlaşarkən ona tabi olduğunu bildirən Rəvvadi hökmdarı kim idi? Vaxt getsin. Getsin. Vaxt getdi. Min
etdi Pərmin xanım? Buyurun. Bəhs Sudan. Amma dəqiq əmin deyiləm. Bəhs Sudan. Amma Bəhs Sudan. Dəqiq əmin deyilsiniz. Yoxsa indi artıq əminsiniz? Əmin. Auditoriyamızın alıcılarından sonra. Qəbul edeyim cavabını? Bəli. Qəbul etdim. Təbii ki, bu Bəhs Sudan idi, düzdür. Və üçüncü sual, tarix və etnografiyadan. 1920-ci il aprelin 7-sində Təbrizdə başlanmış üsyana rəhbərlik etmək üçün İctimai İdarə Heyəti təşkil olundu. Bəs bu heyətə kim başçılıq edirdi? Vaxt getsin. Vaxt getdi. Təbriz, Cənubi Azərbaycan. Cənubi Azərbaycanda bu ad çox görkəmli bir şəxsi şəxsiyyətdir. Xiyabani. Cavabınız? Xiyabani. Xiyabani. Adını deyə bilərsiniz? Adını yadıma salmağa çalışdım. Xiyabani. Qəbul edirəm. Bu Şeyx Məhəmməd Xiyabanidir, düzdür. Pərmin xanım, vəziyyət elədi ki, bir mövzu qalıb və qarşıda üç sual sizi gözləyir və iki köməyiniz də var, səhv eləmirəmsən. Eləmi? İki köməyiniz var. Və bu mövzu siz yəni mədəniyyətə, incəsənətə bağlı olan insan kimi, rəsm əsərləri çəkən, yaradan insan kimi hansı mövzunu seçəcəksiniz? İmumi. Yaradıcı bir mövzudur. İmumini seçirsiniz. Bəli. Pərvin ümumi mövzunu seçdi və biz Pərvinlə ümumi mövzuda oyunumuzu davam etdiririk. Mövzuya keçməzdən əvvəl Pərvin xanım, sadəcə bir maraqlandığım üçün bir sual verəcəm sizə. Rəsm elə bir sənət növüdür ki, onun öz qaydaları, qanunları var. Orada işıq, kölgələr, rənglər, məsələləri var. Onlar hamısı nəzərə alınmalıdır. Siz onu necə öyrənmişsiniz, kimdən öyrənmişsiniz? Kitablardan mı, yoxsa sizin müəlliminiz olub, yoxsa sadəcə nəyisə kopya eləyirsiniz, yoxsa necə oldu bu? Daha çox baxıb çəkə bilirəm. Məncə istedaddır, yəni kimlənsə, yaxud hansısa dərnək vasitəsilə falan öyrənməmişəm. Uşaq vaxtı anamı rəsim çəkməyini görürdüm, ondan öyrənmişəm, anam bacarır. Aha, böyle deyin de bunu, bizə bir məlumat verməmişsiniz ki, anamız da, o da özü öyrənib. Bəli. Deməli, sizdə bu fitri istedaddır, irsən keçib sizə. Arzu edirəm ki, siz, yəni sizin sərgiləriniz olurmu? İki dəfə rəsmim sərgiyə çıxarılıb, başqa yox olmaz. Bakıda? Yox, Yaponiya və Türkiyədə. Yaponiya və Türkiyədə. Hansı yəni rəsmləriniz sərgidə iştirak eləmişdi? Xocalı soyqırımına aid çəkdiyim rəsim Türkiyədə sərgiyə çıxarılmışdı 2013-cü ildə. 2014-cü ildə Yaponiyanın özünün təbiəti və ərazisi ilə bağlı çəkdiyim rəsim Yaponiyada sərgiyə çıxarılmışdı. Amma özünüz Yaponiyaya getməmişsiniz? Yox. Çox təəssüf ki, rəsmlərinizi, şəkillərinizi görə bilmirik, gətirməmişsiniz. Olsaydı, biz də böyük məmniyyətlə göstərərdik və hamı görərdi onu. Və ümumi mövzunu siz seçdiniz. Ümumidən birinci sual. 1971-ci ildə ümumili lider Heydər Əliyevin təşəbbüsü ilə təşkil olunmuş hərbi məktəb hansı azərbaycanlı hərbçinin adını daşıyır? Vaxt getdi. Kömək. Köməkdən istifadə eləmək istəyirsiniz. Bu çox məşhur bir faktdır, hamı bilir bunu. Kim kömək eləsin sizə? Murad. Murad. Buyurun, Murad. Ağazadə Murad, Prezident yanında Dövlət İdarəçi Akademiyası Hüquqşünaslıq ixtisası 1-ci kurs. Mənim fikrim də bu, Cəmşid Naxçıvanskidir. Murad deyir ki, təbii ki. Bu, təbii ki deyirsiniz. Aha.
təbiidirsə, niyə bəs özünüz cavab verə bilmədiniz? Naxçıvana baxdım, adını yadda sala bilmədim. Naxçıvanski. Deməli, Cəmşid Naxçıvanski. Cəmşid Naxçıvanski. Bəli. Murada təşəkkürlər. Təbii ki, Cəmşid Naxçıvanskinin adını daxil. Düzdür. Heyf, çox asan sual idi məncə. Bəli. Bir köməyiniz getdi və növbəti sual. Gürcüstan ərazisində İori adlandırılan çay Respublikamızın ərazisində necə adlanır? Vaxt getdi. Yəni, Gürcüstanda bu çay İori deyirlər, Azərbaycanda isə... Çətinlik çəkirsinizsə, bəli, müraciət eləyək auditoriyamıza. Murad. Buyurun. Ağazadə Murad, Prezident yanında Dövlət İdarəçisi Akademiyası, Hüquqşünaslıq ixtisası 1-ci kurs. Mənim fikrimcə bu, Kür çayıdır. Murad deyir ki, bu, Kür çayıdır. Aha, qəbul edin. Eləmi? Bəli. Deməli, sizcə Murad səhv eləyə bilməz? Variantım yoxdur. Yoxdur variantımız. Təəssüf. Gürcüstanda İori-dir, Azərbaycanda isə qabırrı çayı deyirlər bu çaya. Qabırrı. Çox təəssüf. Üzülməyin, üzülməyin. Fərmin xanım, bu oyundur, bu yarışmadır. Qoşulun bizim yarışmamıza da 4 dəfə cəhd elədiniz. 5-ci cəhdimiz uğurlu olub. İnşallah elə görüşəcək. Uğurlar sizə. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Zərdab rayonu ərazisindən keçən ən böyük çay hansıdır? Vaxt getdi. Aytən Şirinova. Aytən xanım, buyurun. Mənim fikrimcə bu Kür çayıdır. Bəli, bu Kür çayıdır, düzdür. Əziz tamaşaçılar, növbəti iştirakçımız Aytən Şirinovadır. Aytən xanım, buyurun. Aytən xanım, oyun turundasınız, təbrik edirik sizi. Uğurlar arzulayırıq və buyurun özünüz haqqında məlumat. Mən Aytən Şirinova, 2000-ci ildə Zərdab rayonunda anadan olmuşam. 2006-cı ildə Lələğazı kənd tam orta məktəbinin 1-ci sinifinə daxil olmuşam. 2017-ci ildə isə Yerməmətbağ kənd tam orta məktəbinin 11-ci sinifini bitirərək, deməli, Prezident yanında Dövlət İdarəçisi Akademiyasına daxil olmuşam. Siyasi İdarə Etmə Fakültəsində təhsilimi davam etdirirəm. 1-ci kurs tələbəsi. Siyasi İdarə Etmə. Yəni, gələcəkdə siz kim olacaqsınız? Politolog. Politolog. Neçə bal toplamışdınız? 662. 662. Çox gözəl göstəricidir. Arzu edirik ki, oyun turumuzda da siz belə uğur qazanasınız və finala çıxarsınız. Aytən xanım, gəlin keçək mövzu seçiminə. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Aytən dil və ədəbiyyatı seçdi. Biz Aytənlə dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Babası gildə sözündə neçə leksik, neçə qramatik şəkilçi var? Vaxt getdi. Vaxtı dayandıraq. Dayandıraq, buyurun. Bir leksik və iki qramatik şəkilçi. Hansılardır? Deməli, s qramatik şəkilçi və d qramatik şəkilçi və gil leksik şəkilçi. Tamamilə doğrudur. Növbəti sual. Yeni məlumat almaq və ya hər hansı bir məlumatı dəqiqləşdirmək üçün məqsəd və intonasiyaya görə cümlənin hansı növündən istifadə olunur? Vaxt getməsin, sual cümləsi. Sual cümləsi, düzdür. Və üçüncü sual. Dramaturgiyamızda ilk qərbli obrazı hansı obrazdır? Vaxt getdi. Dramaturgiyamızda, yəni piyesdə, drama səridir.
Monsieur Jordan. Monsieur Jordan. Hansı əsərdəki? Hekayət Monsieur Jordan və Dərviş Məstəlşah əsərində. Kimin əsəridir? Mirzə Fətəli Axundzadənin. Tamamilə doğrudur. Monsieur Jordan. Aytan xanım, belə dil və ədəbiyyat mövzusu bitdi. Tarix və etnografiya. Tarix və etnografiya. Aytan tarix və etnografiyanı seçdi. Biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Ərəb xilafətinin zəiflədiyi dövrdə Qafqaz dağları ilə Xəzər dənizi arasındakı keçiddə yaranmış və Haşimilər nəsli tərəfindən idarə olunan bu əmirlik 988-ci ildə Şirvanşahlar dövlətinə birləşdirilmişdi. Bu hansı əmirlik idi? Vaxt getməsin, Dərbənd əmirliyi. Bu Dərbənd əmirliyi idi, düzdür. Pərmin xanım, Qara qoyunlu və Ağ qoyunlu dövlətlərində ordunun hakim sülalə üzlərindən və ya məşhur əmirlərdən təyin olunan baş komandanı bu titulu daşıyırdı. Bu titulu daşıyırdı. Həmçinin bu titulu daşıyan padşahdan sonra ikinci şəxs sayılırdı. Bu titul hansı idi? Əmir-ül-Ümarət titulu. Əmir, əl? Ümarət titulu. Ümarət titulu. Düzdür. Və tarix və etnografiyadan üçüncü sual. Sual belədir. 1918-ci il dekabrın 7-sində Azərbaycan Xalq Cumhuriyyəti parlamenti açıldı. Bəs 1919-cu il dekabrın 7-sində hansı əlamətdar hadisə baş verdi? Vaxt getdi. Məncə fikrimcə bu, İstiqlal Muzeyinin açılışı olmuşdu. Tamamilə doğrudur, İstiqlal Muzeyi açıldı. Belə, və üç sual bir mövzu qarşıda sizi gözləyir. İki kömək şansınız var və üçüncü mövzu olaraq? Ümumi olsun. Ümumi olsun. Olsun, ümumi. Aytan ümumi mövzunu seçdi və biz Aytanla ümumi mövzuda oyunumuzu davam etdiririk. Bolqarıstanın Qabrovu və Şəki şəhəri qardaşlaşmış şəhərlərdir. Bəs onları qardaşlaşdıran cəhət nədir? Vaxt getdi. Bolqarıstanda Qabrovu və Şəki, Azərbaycanda Şəki şəhəri. Onlar qardaşlaşmış şəhərlərdir. Ümumi cəhət var bu şəhərlər arasında və bu cəhət. Qabrova ilə Şəki şəhəri birləşdirən ümumi bir cəhət var, bir his var. Köməkdən istifadə edir. Köməkdən istifadə eləmək istəyirsiniz. Buyurun, kim? Xanım. Xanım. Amma dəqiq bilirsin. Məmmədli Lalə, Azərbaycan Dövlət Nefes Sənaye Universiteti, Neft Mexaniki Fakültəsi 1-ci kurs. Mənim fikrimcə bu lətifələrdir, yumor hissi. Lətifələrdir, yumor hissi. Belə söylənildi. Aytan xanım, nə deyirsiniz? Öz variantım olmadığı üçün qəbul edirəm. Bəli, yumordur, lətifələrdir. Hər iki şəhər sakinləri lətifələri çox sevirlər. Bir köməyiniz getdi, amma maraqlı sual idi məncə. Növbəti sual. Uşaqlıqdan yaddaşımızda həkk olunmuş Şəngülüm, Şüngülüm və Məngülüm nağılının müəllifi kimdir? Vaxt getdi. Xalq yaradıcılığı kimi bilirlər, amma onun müəllifi var. Bilirsiniz də, Şəngülüm, Şüngülüm, Məngülüm şeirlə yazılmış bir nağıldır. Müəllifi kimdir? Dəhk versəm yoxdur deyə, kömək istəyirəm. Kömək istəyirsiniz. Məmmədli Lalə, Azərbaycan Dövlət Nefes Sənaye Universiteti, Neft Mexanika Fakültəsi 1-ci kurs. Mənim fikrimcə bu, Mikayıl Müşfiqdir. Lalə xanımın fikrincə bu, Mikayıl Müşfiqdir.
Qəbul edirəm. Qəbul edirsiniz. Niyə Lalə xanım bilirsiniz, bilmirsiniz ki, bu Mikayıl Müşvikdir? Biz gəlib çatdıq 9-cu suala. Təəssüflər olsun ki, sizin artıq köməyiniz qalmayıb. Və 9-cu suala siz özünüz cavab verməli olacaqsınız. Mənim fikrimcə, çox asan olan suallarda köməklərinizi itirdiniz. Sual belədir. Vaxtı ilə Qazaxda yetişdirilən məşhur at cinsi necə adlanır? Vaxt getdi. Məşhur bir belə deyək, nəslin soyadındandır və həmin soyaddan məşhur bir rəqqasə tanınmış olur. Vaxt bitdi, Aydan xanım. Beləliklə, bir rəng də var bu adda. Var variantınız. Olsaydı da deyərdiniz, da, deməli, yoxdur. Yoxdur. Variantınız var? Yoxdur variant. Yoxdur variantınız, çox təəssüf. Bu məşhur Qazaq atları isə Diliboz atları idi, ya da Dilbaz. Çox təəssüf. Ayta xanım, təşəkkürlər sizə, uğurlar. Çox sağ olun, buyurun. Hörmətli tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Zərdab rayonu hansı iqtisadi coğrafi rayonda yerləşir? Vaxt getdi. Ayşə Əhmədova. Ayşə xanım, cavabınız. Hansı iqtisadi coğrafi rayonda yerləşir Zərdab rayonu? Aran iqtisadi coğrafi rayonu. Aran. Tamamilə doğrudur. Əziz tamaşaçılar, növbəti iştirakçımız Ayşə Əhmədovadır. Ayşə xanım, buyurun. Ayşə xanım, uğurlar sizə və gəlin tanış olaq sizlə, buyurun. Mən Əhmədova Ayşə, 1998-ci ildə Zərdab rayonunun Nəzəralı kəndində doğulmuşam. 2016-cı ildə Şıxbar kənd tam orta məktəbini qızıl medalla bitirmişəm. Elə həmin il Dövlət Dərəçilə Akademiyasının davamlı inkişafın idarə edilməsi ixtisasına qəbul olmuşam. Maraqlarım əsasən kitab oxumaq, bədii ədəbiyyat çox sevir. Maraqlı ixtisasınız var, fakültəniz. Davamlı inkişafın idarə olunması. Davamlı inkişafın idarə olunması. Uğurlar sizə, Ayşə xanım. Və gəlin birbaşa mövzu seçiminə keçək. Yəqin ki, dil və ədəbiyyat. Mən ədəbiyyatı çox sevirəm. Dil və ədəbiyyatdan başlamaq istəyirsiniz. Olsun, Ayşə dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Yaşayan yaşatmalı, yaratmalıdır. Bu cümlədə mübtəda nə ilə ifadə olunmuşdur? Vaxt getdi. Yaşayan yaşatmalı, yaratmalı. Bu cümlədə mübtəda nə ilə ifadə olunmuşdur? Saxlayaq vaxt. Feil sifət. Feil sifət. Yəni hansı sözdür o? Yaşayan. Düzdür. Növbəti sual. Tərtibat, qurulma, birləşmə mənası verən söz birləşməsi və cümləni öyrənən dilçilik bölməsi hansıdır? Bax, getməsin, sintaksis. Sintaksis, düzdür. Və üçüncü sual, o da ədəbiyyat sualıdır bildiyiniz kimi. Odda yanan pərvanə, itmiş Yusif, köynəyin qoxusu kimi, nakam məhəbbətdən bəhs edən şeirlərin müəllifi kimdir? Vaxt getdi. Vaxt bitdi, Ayşə xanım. Cavabınız? Məhəmməd Hüseyn Şəhriyar. Məhəmməd Hüseyin Şəhriyar deyirsiniz. Bu, Məhəmməd Hüseyin Şəhriyardır, düzdür. Bu üçüncü sualı idi dil və ədəbiyyatdan. Bu mövzu bitdi və növbəti mövzu
Anam coğrafya müəlliməsidir, ona görə onun üçün coğrafiyanı seçmək istəyirəm. Ayşə coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Dediniz, anamız coğrafiya müəlliməsidir, amma böyük məsuliyyət düşür üzərinizə. Sonra evə getmək də var. Evə getmək də var, bəli. Sual belədir. Bolqar çay hansı ölkə ilə Respublikamızın sərhədində yerləşir? Vaxt getdi. Bolqar çay hansı ölkə ilə Respublikamızın sərhədində yerləşir? Yəni bizim hansı ölkənin sərhədində? İran. Vaxt dayandıraq. İran. İran. İrandır, bəli. Növbəti sual. Bu iqtisadi coğrafi rayon sahəsinə görə Respublikamızda ən böyük, əhalisinin sayına görə isə ikincidir. Söhbət hansı iqtisadi coğrafi rayonundan gedir? Bax, getirsən, Aran. Aran. Siz elə bir ki, mənə sual verirsiniz? Yox, Aran. Aran. Bəli. Arandır, bəli. Bugün ikinci dəfə Aran dediniz. Bəli. Və üçüncü sual. Bu, Kiçik Qafqazın dağ ətəyi sahəsində ekstruziv günbəz dağdır. Hündürlüyü 250 metr, diametri 130 metrdən çoxdur. Düzənliyə bastırılmış möhtəşəm sütuna bənziyir. Qazax rayonunun ərazisində yerləşən bu dağ hansıdır? Vaxt getdi. Gözəm dağ. Saxlayaq. Saxlayaq, bax. Saxlayaq. Saxladıq, buyurun. Göyəzən dağı. Göyəzən dağı, tamamilə doğrudur. Belə, coğrafiyanı bilirdik. Və üçüncü mövzu olaraq, Ayşə xanım. Pərmin mən bacım da 10.5 çox qoyduğu ümumini tamamlamaq istəyirəm. Amma tamamlamaq yox, yəni üç suala cavab verməli olacaqsınız. Ümumini seçirsiniz. Ayşə xanım ümumini seçdi və biz Ayşənin ümumi mövzuda oyunumuzu davam etdiririk. Siz Pərvin xanımla bacısınız, yox? Aha, doğma? Doğma. Deyə çox oxşamırsınız. Biriniz Əhmədli, biriniz Əhmədovadır, elə? Birimiz Bakı Dövlət Üniversiteti, birimiz Dəliçi Akademiyası. Aha, yox, bayda məsələdir. Ümumi, çox maraqlı mövzudur və sual belədir. Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının rektoru kimdir? Vaxt getdi. Elegi əsərini və bir çox Ömər Eldar. Necə? Ömər Eldarov. Necə? Ömər Eldarov. Yox. Ömər Eldarov. Qəbul edirəm cavabınızı. Bir dəqiqə deyəcəm. Yox, bir dəqiqə vaxtımız yoxdur. Qəbul edirəm cavabınızı. Elin, Ömər Eldarov. Ömər Eldarov. Ömər Eldarovun heykəl taraşdı da. Bəli. Hansı onun müəllifi olduğu heykəlləri tanıyırsınız, əsərləri? Elege əsərinin müəllifi, misal üçün, yəni Zərifə xanım Əliyevanın heykəli və Fəxri Xiyabanda, misal üçün, demək olar ki, heykəllərin yarısına yaxın Fikrət Əmirovun, Maestro Niyazinin, Müslüm Maqamayevanın heykəlləri də bu heykəl taraşın əsərləridir. Bu xalq rəssamı Ömər Eldarovdur. Növbəti sual, sizin iki köməyiniz də var, Ayşə xanım. Növbəti sual. Sual belədir. Onu bilməlisiniz məncə. Adət ənənəmizə görə qız gəlin köçərkən gəlinin belini kim bağlayır? Vaxt getdi. Gəl bir sual. Vaxt getməsin, bəyin qardaşı. Bəyin qardaşı kim olur? Qayını. Gəlinin nəyi? Qayını. Qayın, düzdür. Və üçüncü sual gəlib çatdıq 9-cu suala. 9-cu sonuncu suala keçməzdən əvvəl
Siz çox belə sürətlə oynayırsınız. Ona görə qənaət edirsiniz efir vaxtımızı. Ona görə biraz söhbətləşək sizinlə. Neçə balla qəbul olunmuşdunuz? 645. 645 balla. Həm də qızıl medalla bitirmişəm məktəbi. Qızıl medalla bitirmişsiniz məktəbidir. Bu fakültəni özünüz seçdiniz, yoxsa? Valideynlərimin seçimidir. Valideynlərinizin seçimidir. Bəli. Ha, bəs siz özünüz seçsəydi, sizin seçiminiz nə olardı? Kim olmaq istəyirdiniz? Amma düzünü deyin. Düzünü deyəcəm. Atam iqtisadçıdır, mən də onun kimi iqtisadçı olmaq istəyirdim. Aha. Amma o qarşıda sizi, yəni ikinci ali təhsil məsələsi var. Gedib iqtisadiyyatçı da ola bilərsiniz. 9-cu sual, hazırsınız? Bəli, hazır. Azərbaycan kinematografiyası ilə aranız necədir? Yaxşı. Yaxşı? Bəli. Baxırsınız Azərbaycan filmlərinə? Bəli. Hansı filmlərimizi daha çox sevirsiniz, izləyirsiniz? Ən sevdiyim Əhməd Ardadır. Əhməd Ardadır. Bəli. Söhbət isə bu sualda başqa filmdən gedir. Rejissor Əli Səttar Atakişiyevin çəkdiyi filmdə Cinlər Diyarına düşən kim idi? Bax, getməsin, qərib idi. Qərib Cinlər Diyarında. Belə gürültülü alqışlardan sonra mənim heç bir yəni başqa çarəm yoxdur və mən deməliyəm ki, siz finaldasınız Ayça xanım. Ayça xanım, finalda sizə uğurlar. Çox sağ olun. Sağ olun. Buyurun. Beləliklə, hörmətli tamaşaçılar, biz çox istərdik ki, finala 2, 3, 4 oyuncu ilə keçək. Amma təəssüflər olsun ki, finalda cəmi bir iştirakçımız, bir intellektualımız var və biz keçid alırıq final turumuza, beləliklə final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında bir intellektualımız var və mən böyük məmnuniyyətlə finalçımızı final turumuza dəvət edirəm. Ayşə Əhmədova. Ayşə xanım, buyurun. Ayşə xanım, siz finaldasınız və finala gəlib çatmağınız münasibətilə təbrik edirik sizi və uğurlar arzulayırıq. Final turumuzun öz qaydaları var əslində. Final turumuzun qaydaları seçim turumuzun qaydaları ilə eynidir demək olar ki, amma siz bugün finalda tək olduğunuz üçün şərtlər, qaydalar belə olacaq. Mən sizə final sualını səsləndirəcəm. Vaxt verəcəm düşünməyə 20 saniyə və ondan sonra sizdən cavab istəyəcəm. Bax belə. Final sualı belədir. Hüseyn Cavid yaradıcılığında mühüm yer tutan bu əsərini 1926-cı ildə Almaniyada müalicə olunarkən yazmağa başlamış və 1928-ci ildə bitirmişdi. Əsərin əsas qəhrəmanı Cavidin əksər dramatik qəhrəmanlarından fərqli olaraq tarixdən deyil, real həyatdan alınmış bədii obrazdır. Bu obraz şairin müasiri, daha çox isə onun praobrazıdır. Janr etibarilə lirik, epik poema olan bu əsərin Sərmanın səsi, İnqilab xırzısı, isyan kimi bölmələri var. Bu bölmələrdə hiss olunur ki, o dövrdə yeni qurulmuş cəmiyyətdə Cavid yaxşı tərəfdən baxmağa çalışır. Hər gülşənə vardım, çiçəklər güldü, sevdalı bülbüllər salama gəldi. Susmuş kamançalar ilhama gəldi kimi nikbin misralar bunun sübutudur. Vahid sücret xətti olmayan bu payıma poetik vüsətinə görə dastan təsiri bağışlayır. Azərbaycanın ədəbiyyatında romantik fəlsəfi payımanın inkişafında mühüm rol oynamış bu payıma hansıdır? Vaxt getdi. Vaxt bitti Ayşə xanım və cavab. Azər. Azər. Çünki prototipi Azər idi. Dedi sualda prototipi. Praobraz var, bəli. O da özünün prototipi idi, Azər.
Hüseyin Cavid'in hansı əsərlərini oxumusun? Ana. Ana? Ən sevdiyim odur. İblis tam oxumamışam, amma oxumuşam. Tam oxumamışsınız, amma oxumusunuz. Kaspekləşmiş formasında yəqin, yoxsa axıra kimi? Aha, kaspekləşmiş formasında. Şiirlərini? Şiirlərini o qədər deyil, Hüseyin Cavid'in. Həyat haqqında, yəni Hüseyin Cavid'in həyat yaradıcılığı haqqında bəlkə nəsə bir məlumat verərsiniz, danışarsınız bizə. Hüseyin Cavid 37-ci il repressiya qurbanı olub. Və bu, bunun avtobioqrafiyasında ən yadda qalan bir faktdır. Yəni, tez itirmişik və xüsusilə də pyeslər yazırdı. Yəni, mənim fikrimcə də Azərbaycan ədəbiyyatında elə ən adil ana obrazını yaradan yazıcıdır. Ümumiyyətlə, Hüseyin Cavid Azərbaycan ədəbiyyatının inkişafındakı onun xidmətləri və onun yazdığı əsərləri yəni, çox böyük təkan verib Azərbaycan ədəbiyyatına. Çox böyük bir şəxsiyyətdir. Bəlkə də o yaşasaydı, indi onun əsərləri dünya səhnələrində, dram teatrlarında oynanırdı və heç də Şekspirin, Şillerin və digər tanımış dramaturqlarının əsərlərindən geridə qalmırdı. Əksinə, onlardan da güclü olardı. Əgər müasir Azərbaycanda yaşasaydı, əgər repressiya qurbanı olmasaydı, amma təəssüflər olsun ki, repressiya qurbanı olmuş, bəli. Ayşə xanım, bu poemaya gəlincə isə, sizin hisslərinizi mən bilmək istərdim indi. Nə hiss edirsiniz? Qorxu. Qorxu? Yox, qorxu olmamalıdır. Sevinc hissi olmalıdır. Bu Azərdir, düzdür. Ayşə xanım, təbrik edirəm sizi. Bugünkü yarışmamızın qalibisiniz. Buyurun. Ayşə xanım, təbrik edirəm sizi. Bu diplom, yəni sizin hədiyələrinizi təqdim eləmək istəyirəm. Bu diplom, mən Azərbaycanlı Milli Birlik Yarışmasının qalibinin diplomu, Gənclər və İdman Nazirliyinin diplomudur. Bu isə Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi notebookdur. Bir də onu da deməliyəm ki, yəni ilin qalibi uğrunda keçiriləcək yarışmalarda siz də iştirak edəcəksiniz, öz doğma rayonunuzu təmsil edəcəksiniz və onluğun oyununda qalib gəlsəz, ilin finalı, ilin qalibi adı uğrunda mübarizə aparacaqsınız, ilin finalına çıxacaqsınız. Belə, mənim dedikləri bu qədər, indi isə sizin ürək sözləriniz. Buyurun. Mən Zərdab rayon Gənclər və İdman İdarəsinə, Azərbaycan televiziyasına öz təşəkkürümü bildirəm təşkilatçılığa görə. Bu qədər. Biz də sizi təbrik edirik və sağollaşmırıq, çünki gələn sizi qarşıda gözləyən yarışmalarda görüşəcək. Təbrik edirəm. Çox sağ olun. Yarışmamızın bu günü də belə sona çatdı, hörmətli tamaşaçılarımız. Bugün Zərdab gəncləri qonağımız oldular və bilikləri ilə onları izləyən hər bir kəslə paylaşdılar. Düşünürük bugünkü gün hər bir intellektual özü üçün lazımi nəticəni çıxartdı. Ən əsas və vacib nəticə odur ki, bilik tamamdır sözünü sevmir. Yalnız və həmişə davam etmək lazımdır. Bu, xüsusilə də gənclərin əsas şüarlarından birinə çevrilməlidir. Gələn həftə yenidən bir arada olacaq və yenidən Azərbaycanı tanıyaq və tanıdaq deyəcəyik. Bugünlə isə bu qədər, görüşmək ümidi ilə hələlik.